İkinci Qarabağ müharibəsində Azərbaycanın zəfərlə çıxmasından sonra qərbdə müəyyən dairələr Rusiyanı da çox günahlandırırdı ki, siz niyə müdaxilə eləmədiniz və müharibənin bu şəkildə bitməyinə icazə verdiniz? Hətta onlar Rusiyanın Türkiyə ilə Azərbaycana güzəşdə getməkdə də günahlandırırdılar. Bu mənada uzun zamandır Rusiyanın regiondakı vəziyyəti ilə yaxından maraqlanırdılar. Ve Rusiyadan boşalan, Rusiyadan sonra yaranacak, xüsusən Ukrayna-Rusiya müharibəsindən sonra yaranacak boşluğu necə doldura biləcəyinin yollarını axtarırlar. Fransanın aktiv olmağının səbəblərindən biri də buydu. Ve bu, hal-hazırda davam edən aktivliyin səbəbi də budur. Ve burada biraz da Rusiyanın mövqeyini gücləndirmək üçün dəstək verildiğini də deyə bilərik. Onlar bu regionu Rusiyanın sahəsi olarak görürlər və burada Rusiyanın mövqeyini qorumaq üçün əllərindən gələn dəstəyi verməkdə də tərəddüd etmirlər. Dünən Təhlükəsizlik Şurasında müzakirə olunan məsələyə baxanda mənim yadıma 93-cü ildə Təhlükəsizlik Şurasının qəbul etmiş olduğu qətnamələr düşdü. Çünki o qətnamənin 4 qətnamədən 3-ündə Qarabağ Azərbaycan ərazisi olarak tanınırdı. Ve Qarabağda yaşayan ermeniler de Azerbaycan vatandaşı olarak tanınırdı. Bilirsiniz ki, oradaki mitingin, oradaki etirazların, Şuşa Laçın yolundaki etirazların esas sebebi bundan ibaretti ki, Azerbaycan devleti öz suveren haklarını Qarabağ arazisinde yerine getirmeye çalışır. Ve buna da imkan yaradılmadığı için oradaki insanlar etiraz edirlər. Və uzun zamandır 10 noyabr bəyannaməsinin şərtləri də yerinə yetirilmir. Demək ki, Qarabağda sülh məramlılar uzun zamandır 10 noyabr bəyannaməsinin şərtlərini yerinə yetirmədiyi kimi 93-cü il Təhlükəsizlik Şurasının qətnamələrinin də şərtlərini yerinə yetirmir. Çünki biraz əvvəl ifadə etdiyim kimi, qətnamə Qarabağı Azərbaycan torpağı olaraq, Azərbaycan ərazisi olaraq tanıyır. Ve Qarabağda yaşayan ermeniler de Azerbaycan vatandaşı olarak tanıyır. Bu mənada dünən kabul olunan, daha doğrusu dünən müzakirə olunan mesele veya dövlətlerin Təhlükəsizlik Şurasındaki mövqeyleri Təhlükəsizlik Şurasının qətnamələrinə ziddir. Bunu o dövlətler nəzərə almalıdırlar. İkinci bir tərəfdən bizim oradaki etirazçıların tələbləri heç də beynəlxalq hüquqa zidd deyil. Dediyim ki, 10 noyabr bəyannaməsinin şərtlərinə uyğundur. Biz bilirik ki, 10 noyabr bəyannaməsinin şərtlərini hələ də yerinə yetirməyən tərəf Ermənistandır, Rusiya sülh məramlılarıdır. Hələ də erməni silahlıları bu ərazidə var. Ermənistan tərəfi iddia edir ki, biz Ermənistanın silahlı qüvvələrini oradan çıxartmışıq. Orada Qarabağdakı ermənilərdir. Dırnaq arası özünü müdafiə dəstələrdə. Unutmasınlar ki, 10 noyabr bəyannaməsində demir Ermənistan silahlı qüvvələri çıxmalı. Deyir ki, erməni silahlıları çıxmalıdır. Bu səbəbdən orada heç bir silahlı qalmamalıdır. Və indiyə kimi bu şərt hələ də öz yerini, öz əksini tapmayıbdır. Bu səbəbdən deyə bilərik ki, bir buradakı məsələ haqq-hüquq məsələsi deyil. Yəni, dünənki Təhlükəsizlik Şurasında müzakirə olunan məsələyə heç bir dövlətlər nə qəbul olunmuş sənədlər, nə əldə olunmuş razılaşma, bəyanatlar aspektindən baxmadılar. Onların hamısı, nədir ki, onların iddia etdiyi kimi humanitar aspektindən baxmadılar. Onların hamısı bu məsələyə sadəcə və sadəcə geosiyasi maraqları çərçivəsində yanaşdılar. Bilirsiniz ki, Azərbaycanın oradakı etirazçıları dəfələrcə elan elədi, Azərbaycan Xarici İşlər Naziri də elan elədi, açıqladı ki, biz bu məsələdə Qarabağda yaşayan Azərbaycan vətəndaşı ermənilərə humanitar yardım göstərməyə hazırıq və bizim oradakı etirazçılarımızla yol verdilər humanitar məqsədlə. Orada yolu kəsən Rusiya sülh məramlılarıdır və onu bilərəkdən kəsiblər. Biz öz sivil, oradakı azərbaycanlı etirazçılar öz sivil haklarını, sivil hüquqlarından istifadə edilir. Etiraz edirlər. Çünki Azərbaycan dövlətinin
ekologların oraya gitmeye icazı vermirlər. Yani biz yaxşı, o zaman sual belə ortaya çıkar. Bizim bir hüququmuz, haqqımız engellenir, mani olunur. Biz necə reaksiya verək? Yani her bir reaksiya mı verək? Buna mı mecbur eləməyə çalışırsınız? Azerbaycan tarafı, Azerbaycan ekologları sivil bir şekilde öz etirazlarını eləyirlər. Ama Rusya sülh məramları her iki tarafından yolu keserek bu şekilde beynəlxalq reaksiya yaratmağa çalışırlar.